Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyevin ölkədə tanınmış politoloq və müvafiq sahədə ixtisaslaşmış QHT rəhbərləri ilə fevralın 19-unda keçirilmiş siyasi dialoqun Azərbaycan modeli adlı görüşü məhz mövcud istiqamətdə Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan siyasətin davamı kimi dəyərləndirilməlidir. Siyasi dialoqun Azərbaycan modeli adlı silsilə tədbirlər çərçivəsində təşkil olunmuş növbəti görüşdə tanınmış politoloq və siyasi şərhçilərlə yanaşı ölkənin müvafiq sahədə ixtisaslaşmış qabaqcıl QHT rəhbərləri də iştirak edib. Tədbiri açan şöbə müdiri Ədalət Vəliyev ölkəmizin gündəlik siyasi təcrübəsinə artıq daxil olmuş iqtidar-müxalifət dialoqunun davamlı şəkildə inkişaf etdiyini qeyd edib. Prezident İlham Əliyevin növbəti illərdə siyasi sistemin təkmilləşdirilməsi, müasirləşdirilməsi, Azərbaycan siyasi münasibətlərin sağlam zəmində qurulması işində önəmli addımlar atılacaq fikirləri ilə öz çıxışına davam edən administrasiya rəsmisi siyasi münasibətlərdə dialoq mühitinin dəstəklənməsini ilk növbədə ölkə rəhbərliyinin dövlət quruculuğu məsələlərində demokratik prinsip və ənənələrinə sadiq qalmasından xəbər verdiyini bildirib. Azərbaycanda yaşanan milli birlik və həmrəylik kontekstində 44 gün davam edən vətən müharibəsində əldə olunan böyük qələbəni yada salan administrasiya rəsmisi Prezident İlham Əliyevin bu fikrini səsləndirib. Müharibədən əvvəl artıq ölkəmizdə yeni bir siyasi iqlim yaranmışdı, müsbət iqlim. Çünki bizim hamımızın, bütün vətənpərvər qüvvələrin bir amalı var idi, torpaqlarımızın işğaldan azad edilməsi. Biz Azərbaycan iqtidarı buna da nail olduq. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək vəzifəsi durur. Daha sonra dialoqun Azərbaycan milli mədəniyyətinə məxsus olan keyfiyyətlərdən biri olduğunu yada salan Natiq, hökumət tərəfindən mövcud istiqamətdə atılan qlobal təşəbbüslərdən bəhs edib və Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva tərəfindən mövcud istiqamətdə görülmüş işlər haqqında məlumatları tədbir iştirakçılarının diqqətinə çatdırıb. Milli Məclisin deputatları Elşad Mirbəşiroğlu Azərbaycanda siyasi dialoq mədəniyyəti yeni inkişaf mərhələsində, Musa Qasımlı diskussiya mədəniyyəti, keçilən yol, mövcud vəziyyət və perspektivlər, Hikmət Baboğlu ictimai-siyasi münasibətlər sistemi tariximizdə yeni pluralist əməkdaşlıq mərhələsi, Cavanşir Feyziyev siyasi dialoqun zərurəti, siyasi dialoq milli təhlükəsizliyin mühüm elementi. Həmçinin tanınmış politoloqlar Eldar Namazov dəyişən dünyada milli birliyin və ölkə daxili dialoqun vacibliyi, Fariz İsmailzadə milli həmrəylik və dialoq üçün təhsil forması, Tofiq Abbasov qarşılıqlı anlaşmadan təkamülə doğru, Rufiz Qonaqov siyasi dialoq, həmrəylik və vətən müharibəsi, Rauf Arifoğlu siyasi dialoq düşmənin informasiya təxribatlarına qarşı milli dirənişin əsası kimi və Elşad Eyvazlı siyasi dialoqda medianın rolu mövzuları üzrə məruzələrlə çıxış ediblər. Yekun sözü ilə tədbirdə çıxış edən administrasiya rəsmisi Prezident İlham Əliyevin bu fikirlərini misal çəkib. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək, erməni faşizminin baş qaldırmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə ilə və indiki reallıqlarla bağlı o cümlədən dağıdılmış ərazilər haqqında məlumat çatdırmaq vəzifəsi durur. Bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzvdülər. Bu məlumat o qurumlar çərçivəsində verilməlidir. Yəni bu, gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır. Əlbəttə ki, ölkə daxilində demokratikləşmə proseslərinə müsbət təsir etmək, partiyalar arası dialoqu möhkəmləndirmək, çatışmazlıqlar haqqında məsələ qaldırmaq və normal, sağlam rəqabət aparmaq. Biz bunu istəyirik. Statın sonu.